Səhiyyə Nazirliyinin məlumatına görə, koronavirus əsasən hava damcı yolu vasitəsilə yayılır. Bu səbəbdən hamiləlik zamanı virusun ana bətnindəki körpəyə keçmə ihtimalı minimaldır. Milli Məclisin Regional Məsələlər Komitəsinin sədri Siyavuş Novruzov, Milli Məclisin sədri və ambudsmandan qadınların əfv edilərək həbsxanadan buraxılması ilə bağlı cənab prezidentə müraciət etmələrini xahiş edib. Dekabrın 14-də Ermənistanın əsir və girovluğundan azad edilmiş həmvətənlərimizin qalan hissəsi günorta saat 2-də evə buraxılıb. Əsirlərin içərisində Şahbaz Quliyev də var. Bayram günlərində müntəzəm və ekspres xətlər üzrə avtobuslar sərnişinlərin xidmətində olacaq. Ölkə ərazisində olduğu kimi, Bakıda da ictimai nəqliyyatın fəaliyyəti 31 yanvar 2021-ci il tarixinə də yalnız hər həftənin şənbə və bazar günləri dayandırılacaq.